Hər vaxtınız xeyir dəyərli izləyicilər. Yenə də Yasamal qayındayam. Möhtəşəm bir binada, geniş həyəti olan elit bir binadır. Uşaq meydançası, yeraltı parkinqi, təhlükəsizlik sistemi süper olan bir binada və inşaatçılar metrosuna 2 dəqiqə olan lüks bir binadayam. 19 mərtəbəli binanın 18-ci mərtəbəsində 60 kvadrat ölçüsü olan bir otaqdan 2 otağa düzəldilmiş, ideal təmir olmuş və təmirdən sonra yaşayış olmamış. Mənzildən salamlayıram sizi. Mənzilimizin baxışı gün çıxana şəhərə, dəniz panoraması, alov qüllələri, teleqüllə panoraması möhtəşəmdir. Həm də hündür, yəni qarşısında heç bir bina tikilməyəcək. Panoramanı gördünüz. Çox möhtəşəm panoraması var mənzilimizin. Və hal-hazırda eyvandayıq. Eyvanda olanları göstərim sizə nə var burada. Deməli, istilik sistemimiz kombidir. Qaz sayğacımız quraşdırılıb, isti polların katerin sistemi buradadır və sənədimiz əsas sənədimiz çıxarış, yəni qutsadır. İpoteka yararlı müştərilər də bu mənzili ala bilərlər. Boşda qiymət dediyim sizə 60 kvadrat ölçü üçün 165 min start qiymət təyin olunub, az endirim olacaq. Yəni ipoteka təsdiqlənmiş müştərilər bu mənzili ala bilərlər. Mənzil superdir. Gəlin mənzilə. Və dəyərli izləyicilər, adət olaraq gəldik giriş qapısına, yəni dəhlizimizə. Dəhlizimizin polları isti pol, qrantlərdən istifadə olunub. İsti poldur. Otaqlar ikisi də birinci işıqladıq. Mətbəximiz belə bir şüşə sürtmə qapı ilə mətbəx mebeli dəhlizin bir hissəsində yığılıb. Onu göstərəcəm sizə. Giriş qapımız bu binanın giriş qapılarına dəyişməyə icazə verilirlər. Orijinal bahalı giriş qapılarına istifadə olunub. Çox keyfiyyətli. Və girən kimi sol tərəfdə burada mənzilə daxil olan elektrik sistemləri qurulub. Və bir dənə geniş sanuzelimiz var. Daxil olduq hamam otağımıza. Moydadır duş kabin ikiliyasına. Duş aksesuarları, unitazı, keyfiyyətli qranitlər, buranda polları isti poldur. Patolog işləmələri, spotlar, alçıpandan istifadə olunur, göy alçıpan deyirlər, rütubət keçirməyən və havalandırma sistemi hamısı ideal şəkildə quraşdırılıb. Və bayaq qeyd eləmişdim sizə mətbəximiz. Mətbəximiz dəhliz böyük olduğuna görə dəhlizin bu hissəsində quraşdırılıb, mətbəx mebelimiz tam quraşdırılıb, aspirator, qaz peçi moydadır. Keyfiyyətli mətbəx mebelinə istifadə olunub. Buranda polları qranit, isti döşəmə, yəni pollarımız isti döşəmədir. Və keçən qonaq otağına qapılarımızı görürsünüz. Çox keyfiyyətli. Və daxil olduq qonaq otağımıza. Super işıqlı mənzildir. Otaqlarımızın içində də gün düşür, yəni gün düşən mənzildir. Bir otaqdan iki otağına olmağına baxmayaraq. İki otağın ikisində də pəncərə var, mətbəximizdə yoxdur. Mətbəximiz yəni dəhlizin bir hissəsində yığılıb. Və burada üçlü üstürdən istifadə olunub. Yəni stolunuzu bura qoya bilərsiniz, kondisionerlərin xətləri atılıb. Patolog işləmələrin zəhmət olmasa uzaqdan göstərək. Patolog işləmələri, spotlar, gizli işıqlar, alçıpan fiquq yığılıb. Üstürümüz tam asılı vəziyyətdə. Pollarımız laminatdan istifadə olunub, bağlı keyfiyyətli laminat. Bütün otaqlarda TV çıxış, internet çıxış. Hamısı düzgün quraşdırılıb, elektrik qutularımızda hamısı keyfiyyətlidir, aboylarımız keyfiyyətli. Və keçən yataq otağına. Başda eyvandan danışdım sizə. Həmin eyvan yataq otağından açılır. Yataq otağında hal-hazırda da burada da lüstü, pərdə, təmasız vəziyyətdə taxtın yeri burada nəzərdə alınıb, üzbəüz, tri çıxış, elektrik qutuları hamısı keyfiyyətli quraşdırılıb. Və taxt üstündə buralardan istifadə olunub, gözəl buralarımız. Patolog işləmələrində yenə qeyd edirəm spotlar. Çox şıqlı, açıq rənglər, çox keyfiyyətli quraşdırılıb hamısı. Və sonda yenə də sizə ümumi məlumat verim. İnşaatçılar metrosunun düz yanında, yəni 2 dəqiqəlik piyada məsafədə, elit bir binada, geniş həyəti olan, bağ-bağatı olan bu binadan çıxıb, qırarda gəzməyə ehtiyac yoxdur. Gəlib əyənə vaxt keçsiz zaman görəcəksiniz, çox qəşəng bir binadır. Mənzilimizin qiyməti 165 min manatdır. Başında videonu demişdim. Növbəti çəkişlərdə görüşərik. Sağ olun.